Özünü İctimai Nəzarət Koalisiyası İctimai Birliyinin sədri kimi təqdim edən Rasim Məmmədov saxlanılıb. Rasim Məmmədovdan hüquq mühafizə orqanlarına bir neçə vətəndaş şikayət edib. Saxlanma əməliyyatını ərazi üzrə Sumqayıt polisi həyata keçirib. Xatırladaq ki, Rasim Məmmədov daha əvvəl məktəb direktoru olan bacısının qalmaqalı ilə gündəmə gəlmişdi. Belə ki, Bakının Maştağı qəsəbəsində fəaliyyət göstərən 187 saylı orta məktəbin direktoru Nailə Məmmədovanın jurnalisti təhqir etmək ilə bağlı səs yazısı yayılmışdı. Bundan sonra Rasim Məmmədov bacısını müdafiə edən çıxışlar etməyə başlamışdı. Bir müddət sonra Nailə Məmmədova işdən çıxarıldı. Rasim Məmmədovun saxlanma anının əməliyyat görüntülərini sizə təqdim edirik. Aferin götür. Aldırma hafız usta başına. Davay bas başına. Vermiş ama. Kalk sonuç adam. Başına sağlık. Başına sağlık. Davay götür götür. Davay götür. Götür. Bas başına. Bas başına. Bas başına. Bas başına. Bas başına.